Salam əziz izləyicilər. Charlie Chaplin-i tanıyırsınız? Səssiz kinonun ən böyük öndəri. Heç fikirləşmisinizmi, niyə Charlie Chaplin səssiz filmləri bu qədər sevilirdi? Axı heç danışmırdı. Charlie Chaplin-in Albert Einstein-ə dediyi məşhur bir söz var. Məni anladıqları üçün, səni anlamadıqları üçün alqışlayırlar. Bəs Charlie Chaplin-i tamaşaçılar necə anlayırdılar? Hətta Chaplin belə bir söz demişdi. Danışsam, məni yalnız ingilis dilində bilənlər anlayacaq. Səssiz bir filmi isə hər kəs anlaya bilər və dünya İngiltərədən ibarət deyil. Charlie Chaplin-in jest, mimika və bədən dilindən mükəmməl istifadəsi onu dünyaya tanıtdı. Bəli, əziz izləyicilər, bugün sizə bədən dilindən danışacağım. Və bədən dilini öyrənməyimdə əvəzsiz rolu olan bir kitabdan, Eldar Kərimovun Bədən dili və natiqlik sənəti adlı kitabından danışacağım. Bildiyimiz kimi, 21-ci əsr gəncləri həyatlarını daha çox sosial şəbəkələrdə keçirdiklərinə görə, real həyatda özlərini ifadə etməkdə, münasibət qurmaqda və bədən dilindən düzgün istifadə etmədə problemlərlə qarşılaşırlar. Araşdırmalara görə, informasiyanın 7%-ni sözlərlə, 38%-ni danışanın səsi və intonasiyası ilə, 55%-ni isə bədən dili jest və mimikala vasitəsilə anlayırıq. Bəs biz ünsiyyət zamanı bədən dilindən düzgün istifadə edirikmi? Biz fərqində olmasaq belə, başqa bir fərdin qarşısında olarkən, ona münasibətlərimiz, duyğularımız və davranışlarımızla bəzi siqnallar ötürürük. Bu siqnallar vasitəsilə qarşımızdakı insanda müsbət və ya mənfi təsirlər oyadırıq. Kitab bizə qarşımızdakı insanda yaradacaq bu təsirləri öyrədir. Kitab iki hissədən ibarətdir. Birinci hissə bədən dilindən, ikinci hissə natiqlik sənətinin sirlərindən bəhs edir. Kitabın birinci hissəsi dövrümüzə aktual olan bir çox sualları cavablandırır. Bizim bədən dilimiz qarşımızdakına nə deyir? Doğru hərəkət edirik, yoxsa xətalara yol veririk? Niyə istədiyimiz işə qəbul ola bilmirik? Qarşınızdakı sizi niyə bəyənmir? Niyə demək istədiyiniz səhv anlaşılır və anlatdığınız şey çox vaxt demək istədiyiniz olmur? Niyə qarşılıqlı münasibətləriniz səmərəli alınmır? Kitab bizim bu sualları verəcəyimiz ən doğru cavabları öyrədir. Mən əminəm ki, kitab sizə həm bədən dilinin, həm də natiqlik sənətinin sirlərini öyrədəcək və cəmiyyətdə daha anlaşıqlı olmağınıza yardım edəcəkdir. Son olaraq unutmayın ki, müəllifin də dediyi kimi, diliniz yalan danışsa da, bədən diliniz əsla yalan danışmaz. Xoş oxumalar!